Nəsirov xan oğlan mənim dərdimdir. Nəsirov xan oğlan qürur yerimdir, qüdrətimdir, vüqarımdır hindarxım. Xəyyam, razim, adil ağrım acımdır. Seyyad Sərvər Habil də baş tacımdır. Hüseynova Roza şəhid bacımdır. Çəlli belim, bəz qalamlı hindardır. Yalçın Fuad hər birisi qardaşım. İlqar Qalib Hafiz mənim göz yaşım. Hüseynov Hüseyin dostum, sirdaşım. Məğlub olmaz alayımdır hindardır. Asif, Akif, Vüqar hər birisi canımdır. Ramiz, Münasib də şah damarımdır. Ağamil damarda axan qanımdır. Əsərimdir, dastanımdır hindardır. Natiqlə Azər mənim zinətimdir. Quliyev Vüqar, Mobil şöhrətimdir. Cahangir, Fariz, Niyaz qüdrətimdir. Şanlı döyüş yazanımdır hindardır. Cəmil, Asəf birincidir hər işdə. Qaraş, Ülfət at çıxardır döyüşdə. Fəxrəddinlə Polat, Əhməd, Məiş də yaddaşlarda qalanım mühindardır. Hüseynov İskəndər qəhdə iş saldı. Əlvan Rafiq elimizdə ucaldı. Dilsuz iqitlik medalını aldı. Düşməndən bat alalım mühindardır. Mən bir şeydə bapı dəyərli qardaşımızı çox sağlayıram ki, hər bir toyda bu şeir dedi, bir dənə də şeir deyəcəm. Və bu günləri bu şeir yazılanda əlbəttə ki 2020-ci il müharibəsi başlamamışdı. O vaxtı bu şeir yazılanda bizim Ömər balamız da şəhid olmamışdı. Allah Ömər qardaşımıza da rəhmət eləsin. Elə Ömərin şərəfinə, eləcə də bütün şəhidlərin şərəfinə də bir dənə də bir şeir deyəcəm. Bu gecə yuxuma bir şəhid gəldi. Söylədi hardasan mənə azalım. Mən də istərdim körpə balamı sənin tək qollarım üstümə alım. Bu gecə yuxuma bir şəhid gəldi. Bir məktub uzatdı. Bir uca tonla bunu sevgilimə verərsən dedi. Əlvida yazmışdı məktuba qanla. Bu gecə yuxuma bir şəhid gəldi. Hardasan üstümə bağırdı biraz. Sonra sakitləşib ay ana dedi. Ağlayıb anasını çağırdı. Bu gecə yuxuma bir şəhid gəldi. Bildim ki bu mənim xəcalətimdir. Gedəndə yavaşca söylədi mənə. Vətənim sizlərə əmanətimdir. Mən bu günləri arzu edirəm ki bizim Azərbaycan ordusunda xidmət edən əskərlərimiz, zabitlərimiz hər birisi sağ salamat evinə dönsün və Azərbaycanın üç rəngli bayrağını bizim dədə-baba torpaqlarımız olan İrəvan qalasından, Göyçə, Zəngəzurdan alsınlar inşallah.